Ermənistanın üçüncü böyük şəhəri olan Vanazorun bir grup sakini yerli seçkilərdə qalib gələn, lakin bir neçə gün sonra həbs olunan Merma Mikonasalyana dəstək ifadə etmək üçün miting keçirib. Unikal xəbər verir ki, onların əllərində Mamikon Asalyana azadlıq yazılmış böyük pankartlar olub. Xalq səslərini müdafiə etmək üçün ayağa qalxıb. Dekabrın 5-də keçirilən seçkilərdə Mamikon Asalyan bloku aşkar fərqlə qalib gəlib. Lakin hakimiyyət bunu qəbul edə bilmir. Bizim bir tələbimiz var. Mamikon Asalyanı dərhal azad edin, deyə etirazçılardan biri bildirib.